Azərbaycan Vərəm Əleyhinə QYT Koalisiyası və Sabunçu rayon Qızıl Aypara bölməsinin dəstəyi ilə Şəhriyar adına Uşaq kitabxanasında Vərəm haqqında biliklərimizi artıraq mövzusunda görüş keçirilib. Tədbiri giriş sözü ilə açan Sabunçu rayon Qızıl Aypara bölməsinin sədri Elmira Məlikova görüş iştirakçılarını salamlayıb. Qızıl Aypara cəmiyyətinin icmaya əsaslanan sağlamlıq proqramının rəhbəri Mətanət Qaraxanova dərmanlara davamlı Vərəm xəstəliyinin yayılmasından danışaraq Dünya Səhiyyə Təşkilatının son strateji planına əsasən 2030-cu ilədək Vərəmə son qoymaqla bağlı dünya ölkə ləri qarşısında duran öhdəliklər və hədəflər barədə məlumat verib. Sağlamlığa xidmət İctimai Birliyinin həkim koordinatoru Samirə Məmmədova xəstəliyin yayılma yollarından danışıb və bildirib ki, ölkədə vərəm xəstələrinə yönəlik ayrı seçkiliyin qarşısının alınması bu xəstəlikdən sağalma hallarının artmasına öz töhfəsini verə bilər. Daha sonra Sağlamlığa xidmət İctimai Birliyinin sədr müavini Pərvanə Vəliyeva QYT koalisiyasının yaranma tarixi və vərəmlə mübarizə sahəsindəki aktiv fəaliyyəti haqqında təqdimat edib. Məlumat verib ki, QYT-lərin aidiyyatlı dövlət qurumları ilə birgə səyin nəticəsində Azərbaycanda bu sahədə uğurlu nəticələr əldə olunub. Çıxış edən Azərbaycan Qızıl Aypara Cəmiyyətinin nümayəndəsi və koalisiyanın aktiv üzvü Sona Hacıyeva vurğulayıb ki, penitensiar müəssisələrdə vərəmlə mübarizə, vərəmə nəzarətin gücləndirilməsi layihəsinin nəticəsində vərəmdən ölüm hallarının sayı 1995-ci ilə müqayisədə 10 dəfə azalıb. Tədbir boyu vərəmlə bağlı maarifləndirici bir neçə klip, sosial video çarx və Qışın İsti Nəfəsi adlı bədii filmdə nümayiş olunub. Mənim ilk kostyumum məndir.